Bir günümüzü siz seçirsiniz. Mən deyirdim axı onu. Hə, nəysə, eyb yoxdur, kəsmə. Hə, adam var, gəlir. Hə, maraqlı da heç nə olmaz. Hə. Deməli, biz Instagramda story paylaşacağıq ki, indi hara gedək? Siz iki seçim arasında birini seçəcəksiniz. Ən çox seçim olanı gedirik eləməyə. İndi siz seçim eləyəcəksiniz. Biz yemək yeməyə getməliyik. Acıq hal-hazırda. Şırdandır, bir də peraşkidir. Sizcə hansı? Mən şırdan istəyirəm. Şırdan, Şırdan yox, seçin. bahadır şırdan, həm də mındarçıdır biraz. Şırdan seçin, şırdan seçin. Şırdan peraşki uşaqlar. YouTube videosunu da izləyərsiniz abi. YouTube-a da video çəkirik buradan. Uşaqlar hal-hazırda vaxt gedir. Ən çox seçilən Şırdandır. Mən də şırdan istəyirdim. Çox sağ olun seçdiyiniz. hələ bilinmir, hələ var. Hələ Hələsi 3 var. dəqiqə var. 3 dəqiqədən sonra nə olacaq? Neçə faizdir? Baxın, Neçədir? 57 faizdir. 57% şırdandır, 43% peraşkidir. Mən burada hardan tapım sən şırdanı? Tapacaqsan, məcbur artıq. Nəysə, yenə də ola bilər ki, mən qazanım, peraşki yeyək. Daha ucuz başa gəlir. Nə qədərdir? Yenə onu şırdan deyirlər. Yenə şırdan gəldi. Gəlir, Peraşki də çatırıq. gəldi. Uşaqlar 55-45%. Baxaq da sonu necə olur. Ayaqqabının açıldı yox, ayaqqabı heç bağlamısan Həmişə ki. ayaqqabımı bağlayır. Ayaqqabım açıldı biraz. Çəsə, bu birisini də bağla. Hədə bu O əslində elə geyinmişdim, heç nə olmaz. Çəsə. Sənə mən bir verdim, aramış. bir verdim nədir? Bir verdim, bir oyun var şu an. Yaşlı qocasan. Sağ. Uşaqlar, deməli ən çox seçilən şırdan oldu. Hal-hazırda gedirik. Ramin istəmir, amma mən istəyirəm şırdan yeməyə. Başımı xarab elədiniz. Oradan peraşki seçin də, nənə baba variantı Baxın, da. 70% şırdan, peraşki isə 30%. Niyə fokuslanmış? Hə, şırdan. Şırdan Gedirik indi görmüsüz? şırdan yeməyə. Bye bye. Şırdan, şırdan. Gəldik şırdan yeməyə. Ən normalisi ayran denən. Şırdan yemisən heç? Yox. Birinci dəfə də yemiş olacaq. Görək necə dadır. Gəl möhkəm. İzləmədə qalın. Şırdanı necə yeyəcəyimizi və tepkimizi birazdan paylaşacağıq sizlərlə. Gəldi şırdanlarımız. Gəldi. Mən susuram, yəni baxışlarım danışsın da. Sən elədin. Birinci sən ye görək necə Üstü düşür. daxı necə yeyir? Çox balacadır elə bil. Ramin şırdan yeyir. ASMR elə də, hə. Mən bilmirəm yəni. Necə dadır? Heç bir fikrim yox. Soğan ən normalisi soğandır. Soğan yemə iylənəcəksən. Ay Ramin. Şırdan yeməyi bilməyənlər üçün öyrədirəm. Birinci limonu belə sıxırıq, fışqırdırıq üstünə. Ondan sonra soğan da var, mən soğan yemirəm, belə yeyirəm. Bu da bitmiş halidir. Uşaqlar gördüyünüz kimi. Gedirik indi. Uşaqlar, deməli ikinci seçim nədir? İndi Kiaranı eşidəcəksiniz. Instagrama story qoyur. Ay, çəkə bilmədim. Gözləyin. 1, 2, 3. Biz hardayıq indi? Skuterların yanındayıq. Deməli bulvara 28-dən bulvara getmək üçün skuterla gedək, yoxsa taksi ilə gedək? Məncə adam balası kimi taksi ilə gedək, sağ salamat. Məncə skuterla gedək. Skuteru seçsəz çox sevinərəm. İmkan vermir də qardaş. Qoy paylaş. Uşaqlar, YouTube videosu gördüyünüz kimi o Instagramdan sonra da davam eləyir. Bəli, bəli. Ona görə kanalımıza abunə olmağı unutmayın. İnşallah ki Skuter necə yazılır? S C O O T R Scooter. Scooter yaz adam kimi sən Allah. Skuter. Uşaqlar, deməli belə bir şey var ki, təhlükəlidir. Mən deyirəm ki, getməyək. Buradan da özü üzü padyom aşağıdır. Çara nə deməksən bu konuda? Məncə çox maraqlıdır. Adrenalin yaşamaq lazımdır. Necə çəkiliş eləyəcəyik Mən skuterdə? çəkəcəm biraz. Nəsə inşallah ki taksi seçərlər. Uşaqlar 5 dəqiqə vaxt vermişik. İndi görək izləyicilər nə deyir. Səncə hansı olacaq? Məncə skuter olacaq. İnsanlara maraqlıdır. Çünki taksi ilə hamı gedir, amma skuterlə maraqlı olar. Adrenalin olar. Adrenalin dedi. Uşaqlar özü də Boltundur. Ay Ramiş, Buradan biz sən getmə. neyniyək? Ağlıma bir şey gəldi. Nə? Boltda işləyək. Nə? Boltda işləyək. Botda işləmək olur, məcələni Bunu da sənin arxanda tutun, mən beşləri belimdə daşıyaram. Hə. Neysə, görək nə olur uşaqlar. Paylaşıldı. Paylaşılır. Paylaşılsın uşaqlar, görək nə olacaq, baxacaqsınız sizlər. Davam eləyəcəyik. Uşaqlar, seçim Sekreter Skuter oldu. oldu. İndi sekreterlə getməliyik bulvara. Çox sağ olun sekreter seçdiyiniz çox uzaqdır, nə olacaq, nə baş verəcək. Uşaqlar, bunu sadəcə Qorxuram, Ramin bizi padımçanlığa salacaq. bunu sadəcə YouTube videosunda görə biləcəksiniz, yolda baş verənləri. Ona görə də Abunə olmağı unutmayın. kanalımıza abunə olun. Uşaqlar, YouTube videosunda siz də abunə olun. Deməli indi nə edirik? Çara hansını seçirsən? Sekreter oldu. Nə? Sekreter bunu seçirəm. Jet. Bolt bizdir, bir nəfərlik eləyib bunu. Biz hardayıq indi? Amma bizə lazımdır az rasxod, çox şey. Qazı budur, Kiara. Bu da budur. Necə Ramin, olacaq? sürə bilərsən sən yaxşı. Sürəcəm də neyniyim? Yaxşı, inşallah ölmərik. Əgər ki bu video gəlməsə bilin ki öldük. Ora vurma da skuterlə gedəcəyik. Götür oradan. De o tərəfə. Hə. Get ora. Vur. Hə. O Gürcüstan rezidensi bu, dağılacaq. Göstər görək cəhamata. 60%. 80 faizdir. 80%. Ya bu hamı nə olub? Yaxınlaşdır. 80%. Yoxsa taksi. Uşaqlar, nəsə bunu quraşdıraq gedək. İndi sizə də yolda çəkilişlər edəcəyik. Deməli uşaqlar, Ramin sürdü. Qorxa-qorxa gəlmişəm. Gəl, gəl. Deyən belə tutum görüm çəkə biləcəm. Çəkənməyəsən. Uşaqlar, çəkiliş eləməyə çalışıram sizin belə çətin şərtlər altında. Ay Allah, bismillahirrahmanirrahim. Oy, oy anam. Oy ayaqqabımı təzə almışdım, qaraldı. Heh, gedirik uşaqlar. Ölməmişik, sağıq. Narahat olmayın, Ramin aparır. Podium qalxırıq. İnşallah ki, yıxılıb ölmərik. Nəyə gülsən, Ramin? Gülməlidir Bir də. damda- Sən başımızı oynatır. Sən demirdin skuterla gedək. Yox. Bir dəm dışarıdan yemişdi, burnumdan töküldü. Hii, tormozumuz da işləmir vallahi billahi. Hardaydı o şey? Burada bayaqki? yuxarıda. Hə? Gəl, gəl, gəl. Gözlə Otur. bir dənə sən necə oturur? Otur. Otururam gözlə. Az pulum gedir, tez ol. Pul yazır. Ay abi bu bir nəfərlikdir anamın canı. Vallahi bir nəfərlikdir. Bir habırçılıq deyil. Hardaydı o birisi? Gedirəm səni də götürəm də gəl. Cə mən sürüm sənə aparım belə. Az yox gəl. Pa güclə şey eləyirəm. Davay, 1 2 hazırsan? Otur. Hə, bir ayaq otururam. Bir ayağımı havada qoyacağam. Davay, 1 2 3. Getdi. Getmir. Məsələsən. Valla gör bir nəfər danış maşın gəlir ha. Maşın gəlir. Neyniyim ki, hara maşın gəlir? Bismillahirrahmanirrahim. Hər şey kontrolüm altındadır. İndi gedib gör indi qaqa nə arayacaq. Hardan gəlmişdik biz? Elə düz sağa. Ay, Nə? ay mənim əziyyətimdən. Gəl, gəldik, göş, gəldik. Adam kimi götürüm bir dənəsini mən sürüm. Ayağımı tapdaladın. Təzə ayaqqabım getdi. Buna bax. Ay kərə, neyniyim? Nəfərlik şey niyə götürüb iki nəfər mindirirsən? Otur da deyirik qəşəng-qəşəng. Oturacam indi belimə. Otur Kiara, gəl sənə Boltun kim? Uşaqlar deməli Kiara güclə bura kimi gəlib. Yavaş ol, yavaş ol. Mənimki də burdadır. Yəni bizi saldınız zibilə. Yol yox da. Get indi. Skuter, skuter. Bəs necə gedək? Nəsə uşaqlar biz yolu tapaq görək nə edirik. Elə deyəsən gəzə-gəzə gedəcəyik. Ölürəm. Buna baxın uşaqlar. Nə? Niyə? Tormoz verə bilmədim, ayağımı yerə qoydum. Sən dediyin kimi oldu. Mən niyə qoyub gedirsən? Hara əzildi baxın. Dizin. Burxuldu, nə oldu? Niyə məndən uzağa getdin? Gözləyir də dedim düz sür də. Heç nə istəmirəm sizi. Gəl görüm bura, bura gəl. Gəl qırağa da qoy, əl vurma. Gəz görüm. Bu da düşdü də eskiden ona görə oldu. Nə düşdü? Sürürdüm belə qəşəng bu şık elədi. O da tormozu vermədi. Çox gedən getdiyim vaxtda ayağımı yerə qoydum. Nə oldu indi? İstəmirəm sürücüdən. Taksiyə minək. Hə? Taksiyə minək. Canlar qırdız Kəran qıçın. Çox sağ olun. Canlar deməli nə oldu? Hem ayağım kırıldı biraz. Bunun ayağı mən çəkmişəm onu. Uşaqlar mən Oldu. sürə bilmirəm. Ya bu biraz sağa gedir, sola gedir. Həm də tormozu verə bilmədim. Ayağım Mən kırıldı. bir də qələt eləyirəm. Bunları buna baxın dayandırmaq olmur. Yazılır ki, park yasağıdır. Yaxşı, mən getdiyim yerə bir də gedim parkinqə. Ora qoyuramsa, nə edirdim bu skuteri? Bəs mən nə edeyim? Ay Hami! Nədir? Bəs mən qalıram axı. Ramiz gedir bunu parkinq eləməyə. Ramiz qəşəng sürür. Mən də belə sürmək istəyirəm. Nəsə bunu da aparım gəlirəm. Sən Bunu da gəzə gəzə gəl. Ora gəlim. Hə, yuxarı qalx gəzə gəzə. Yaxşı, ehtiyatlı ol, maşınlar gəlir. Hii, mikrofonda mı? Öncə buradadır. Qorxmadın. Yox. Uşaqlar, gəlmişik bulvara. Gəldi, çatdı. Skuter macərası yaşadıq, heç sevmədim. Bir də minməyəcəm. Heç sevmədin deyəndə ki, sən sürə bilmirsən skuteri. Çünki bu nə eləyir? Tormuz əvəzinə ayağını işlədir. Gedir 20 ilə 30-dan ayağını atır yerə. Hələ yaxşı ki, dizin qırılmadı sənin. Eybi yoxdur, burada sürərəm. Da maşın yolunda sürməyəcəm, siz Burada də sürməyin. sürməyəsən, heç Çox camaat şey təhlükəlidir. eləməlidir. Sağ ol qaqa, sağ ol. Yer gəldi skuter verək şimdi. Uşaqlar deməli, Onu da çək də. indi çəkəcəm də Instagrama qoyuruq, temaya baxın nədir. Bilirəm ki, yenə məni qanına bələyəcəklər, amma nəysə. Deməli, uşaqlar, bununla mən çəkirəm. Çox-çox xahiş edirəm. Bu dəfə də mən yana oynayın. Yenə Ramini seçək. Bulvarda kim ayaqqabısını çıxardıb ayaq yalın gəzsin? Ayaq yalın. Kiara, Mən yox. yoxsa mən? Ramiz. Məncə Kiara. Yox, məncə Ramiz Kiara. daha maraqlı. Onun ayaqqabıları rahat çıxır. Mənimki çətin çıxır. Yox, sənki rahatdır. Uşaqlar, indi Ramiz ayaqqabısını... Mən o qədər əminəm ki, yəni Ramiz çıxardıb gəzəcək ayaqqabısını. Çünki inanıram ki, izləyicilər mənim Niyə əziyyət ki? çəkməyimi istəməz. Bəs mən niyə? Çünki mən qızam. Qız olmaq bir önceliktir. Kim? Hi. Nə olsun, ey Kiara? Gözdə qoyuram ayda 5 dəqiqəyə inşallah girim fake profillərini Yox. özüm səs verib. Neyse, buranı da göstərək sizə. Burası da bulvarda tanış olun. Bu da Ramizdir. Bulvarda çox adam var. Bir sürü adam var. Yaydı, gəzirlər. Mən də belə gəzirəm. İndi birazdan ayaq yalın gəzəsən Sən Kiara. gəzəcəksən Ramiz. Nə? Sən gəzəcəksən. Sənə elə gəlir. Deməli, hal-hazırda çox həyəcanlıyam. Çünki ayaq yalın gəzməyi mənə seçirlər orada. Deyirlər ki, Kiara 3 gəzsin. dəqiqədir qoymuşam. 67% Kiara deyir, 33% Ramin deyir. Ramin İnşallah ki, gəlsin. hələ 5 hələ 7 dəqiqəyə müəyyənləşəcək. Çünki 10 dəqiqə qoyuruq da. İnşallah ki, bu onlar bu gəzər, baxıb gülərəm biraz. Yox, mən gəzmək istəmirəm. İnşallah ki, sonuç Ramin olar, Ramin gəzər. Baxım, göstər baxım faizi. Bax, 67. Gözü tərəfətmə. Ayda, nə pis oldu mən ayda. Hələ ki, oylar Ramini seçir. Ən çox oy Ramində var. Yəni 1 dəqiqə qalıb, çox güman ki, mən eləyəcəm. 54% Ramindir. Çox da fərq yoxdur, bilmək olmaz. Çox sağ olun. 54% Ramin deyir. 46% Kiara deyir. Onsuz da mənəm də qardaş, mən mağımın. Mən yazıq. Mağımın. Mağmın nədir? Mağımın deyil, mənə baxanda elə bil ki, mağımınam mən. Bunda mağmın Ramin. Eləyərsən, yaxşı. Deyən ki, 10 dəqiqə. 54% mən dedi. Çıxart ayaqqabı. Çıxart. Ayda. Yazığam biraz. Heç nə olmaz, biraz yeri, heç nə olmaz. Nə heç nə olmaz. Elə olan mənə olur. Vallah biraz. Nəyə gülürsən? Gülməlidir. Ayağına baxın bunu. Elə bir dəniz qırağında gəzir. Mənim üçün vəbşə ayağım indi ayağımı ayaqqabı vurur deyə qaqa ona görə çıxartmışam biraz. Güya da. Biraz insanlar gəlsəydi baxardılar Özümə gülər. təsəlli. Nə? İnsanlar baxardı biraz. Yaxşıdır. Yox, Daha hara kimi? biraz da qabağa. Mən telefonunuza da baxım ki, xəbərim yoxdur heç nədən. Biabır oldu mən. Hə, hə. Qəşəngdir. Nə bilim biraz ayaqqabı ayağımı vurur bulvardayam. Hə. Heç nə, nağar ayaqqabını çıxartdım gəzirəm. Hə, bu yaydı da. Hə. Ya. De yaxşıdır da ki. Qabaqda söylərsən. Nə? Buralara gəldik çıxdıq. Hə, Yaxşı. camaat çoxdur burada. Nə? Yox, orada şefsə sonlandırıram. Ayaqqabın hanı? Ayaqqabım yoxdur. Niyə ayaq yalın gəzirsən? Yoxşudur. O cavab yox. Məfəndin qanacağın olsun tay. Yaxşıdır. Yox. Da nə yox, vəsə. Gəz, gəz. Hara gəzim? Şəhər bəsdir də, Yaxşı, yox. yaxşı gəzmə. Ay da, Corabları çıxart geyin. Əs get lan. Neyniyim bəs corabı? Tovuz. Yox, gəlmir. Ayağım nə qəşəng sərinlədi. Elə bunu belə geyinirmişlər. Atıram bura. Corabını tullayıram. İyi ki bak kendine. Yıllardır benimle bir yerdesin. Sen cırlıyorsun ben tikiyorum. Sen cırlıyorsun ben tikiyorum. Ama bu sonmuş. Seninki de buraya kadar. Sağ ol. Hadi la. Oyda atraksiyonlar. Ne? Atraksiyonlar. Aa, atraksiyonlar. Mən də, mən də. Onlar idarə eləməlidir. Gəl bir dənə də Çək çəkək. mənə də biraz baxım. Mənə də çək biraz. Ayda minə bilmərəm mən. Atraksiyonlara gedirik Nə? uşaqlar. Ayda nədir bu? Hii. Ramiş mən minmərəm orada. Heç. Yaxşı da çək oranı. Nə? Atraksiyonlara çək. Atraksiyonlardır uşaqlar. O nədir bu? Uşaq uşaq minir, sən də deyirsən mən neysin. Gəl görək o nədir? Vikingə bax. Viking istəmirəm. Yaxşıdır Vikingə minək. İstəmirəm. Oo, qəşəng. Mən qoyuram indi. Vikingə minirik. Diyan elə eyni anda çəkib qoyacağam. İstəmirəm mən. Nəsi, nə qoy? Viking mi, çarpışan arabalar mı? Yox. Çarpışan araba buna minirəm mən. Çıqqılı bəbələr. Uşaqlar deməli, çox gözəl bir variant tapdım, heç bilmirdim. Kiara Vikingə minmək istəmir. Vikingə mi minək, yoxsa çarpışan arabalara mı? Yox, yox, çarpışana minək, çarpışan arabalara. Yox, Vikingi pisdir. seçin uşaqlar, Vikingi seçin. Da bu dəfə də mən tərəfdən oynayım. İstəmirəm. Nə istəmirsən? Minməyəcəm, seçsələr də minməyəcəm. Yox, elə şey yoxdur. Bilmirəm. Uşaqlar yalan deyir, seçim minəcək. Ay, minmirəm valla. Ay, Ramiş, o çox qorxur. Elə bilirəm ki, düşəcəm oradan. Yox. Gəl gedək yaxından baxaq. Yox, yox. Gəl, gəl. Minmirəm. Kiara bəsdir də, bu Minməyəcəm. konsept eləməlisən. Eləmirəm. Eləməlisən. Qorxuram. Eləməlisən, xeyir Mənə yoxdur, dəxli gəl. yox, mənə. Mənə də dəxli yox. Uşaqlar buna yalan minərəm. deyir, eləyəcək. Ben buna minərəm. Ağzı nə deyirəm ya, eləyəcək. Buna minərəm. Yox, elə şey yoxdur. Oyda, oyda çox qalxır, yox. Onda ən ortada oturacağam mən Yo, burada. yo, yo. Yo, yo, elə Yo, şey yo. yoxdur. Yox. Nə yox? Yox, mən istəmirəm. Nə? Minmirəm ona. Bilməlisən. O kimdir elə? Aa. Düşərəm, ey Allah haqqı Ramiz. Uşaqlar, bunun elə şeylərdir ki, bədniyabət. Bura minənməliyik. Burada çox adam var. Və bunu gözləsək belə çatdıra bilmərik. Mən Artıq saat qorxuram gec ondan. olur. 20 bilmirəm neçədir. 20-29. Bunu da silirəm. Təəssüf. Təəssüflər olsun. Bəxtin gətirdi ki, ara bu dəfə sən. Başqa şey minək. Bu nədir? Mən buna minim, yelləsin məni. Nə? Yelləsin məni. Bu elə ancaq belə eləyir. Sizdir, bu nədir? O qəşəngdir, onu istəyirəm, nə olar? Az uşaqlar üçündür. Mən istəyirəm. İstəyir. Ay Allah, elə bir 2 yaş var. Ay kərə, bura uşaqlar var burada. Onlar böyük, onlar var. Nə? Mən də istəyirəm. Olmaz. Orada otura bilərəm orada. Hardadır bunun kassası, yaşca mindirmisən. Bilmirsən. Allah. Yiyim. Sən min amma mən minmirəm. Yes. Sən Sən çəkərəm. minmirsən? Yox. Mənim yaşımdan başıma bax, gör. Sən də minirsən onda sözdən sonra. Nə? Necəsən? Ramin Nursin yoxsa yox? Nə şey deyirik, şey çəkirik. Hə, ver mən çəkəcəm. Ziblə düşdük də. Deməli uşaqlar, mən bu arxadakı akraskona minmək istəyirəm. Uşaqlar üçündür bu. Ramin deyir ki, mən minə bilmərəm, mənim yaşım başım var. İndi mən bura seçim qoyacağam. Ramin, yox. Raminlə minəm yoxsa tək minim? Yox, Seçim yox. eləyin ki, Raminlə minim, tək minməyim. Tək özü bilsin, mən istəmirəm. Yox, Ay kara cəmaət var. Olmaz. Anket. Heç görək qoyacaqlar. Uşaqlar soruşdum, yaş limiti də yoxdur. Bunun üzünə nəhlət. Cəmaət böyüklər bunu gözləyir, bizim gözlədiyimizə bax. Amma bilinmir də, qoydun, paylaşdın. İndi paylaşdım. Ayda. Tək min Raminlə min. Düşdük də ziblə. Raminlə min var hələ ki. Hamı nə olub bu? Hamı baxıracaq Raminlə min. Mənim yaşımla uyğundur bura. Hə. Hii, tək min dedilər biraz. Tək min desinlər, ay Allah. Ramin deyir, arada məni də çək, mən də buradayam. Buradasan? Ramin hazırsan, mən də minəcəksən. Tək min eləyəcəklər. Görürsən neçədir bu? Mənlə Ramin Cüt bu mindi. akrasyona minəcək. Atraksiyon, dilin qatdalandı, sudurğandı, atraktivdir. Atraksiyon da onun adı. Ayda çox qəşəngdir, axı fırlanacaq, yuxarı qalxacaq. Bileti oradan alırıq. Bağlıdır. Şo. Allah deyir bağlıdır. Bəs biz nə edək? Bir də biz fırlana bilmərik. Bir də açıq olmaz. Bir dəfə də fırlanma olmaz. Bəs biz nə edək? Orada nə yaxşı oldu. Nə pis oldu, heç nə olmadı. Ay Kərəm, mən də pis oldum. Nə qurban olum sənə. Gəl gedək görüm açdırım oranı. 4 saatdir dayanmısan burada. Gedə al da bayaqdan bileti. Uşaqlar nə oldu bilirsiniz? Bağladılar. Bunun sifətinə baxın. Bağlandı şo. Yəni kassaya gedirəm. İndi özünüz də şahid olacaqsınız. Ay qaqa, işləmir. Gördün? Kassa bağlıdır. Ona minəcəyik. verirsən. Söz verirəm. Söz verirəm sənə vallah. Burada bax bu qədər cəmaətin içində söz verirəm. Gələcəm minəsən. Sağ ol. Deməli, Kiaranın ağlına bundan sonra nə gəldi? İndi deyir, eşidin. Mənim ağlıma düzdür, biraz pis oldum akrasyona minmədim deyə. Amma ağlıma gəldi, dondurma yeməyə gedək yoxsa çay içməyə gedək. Hamı görürəm ki, burada iki dənə insan türü görürəm. Bir dondurma yeyirlər, bir də çay içirlər. Məncə dondurma, çay çayın nədir? iyisi də qəşəng gəlir, vurur dondurmanın iyisi də. Amma mən çox qərarsız insanam. Siz seçin. Hansına gedək? Sizcə çay yoxsa dondurma? Mən də bilmirəm bunu. Səncə? Məncə dondurma. Mən bilmirəm. Çünki niyə uşaqlar bunu yenə də bax Instagramda paylaşır Kiara. Amma ardını YouTube-da siz görürsüz. Məncə dondurma ona görə yaxşıdır ki, həm rasxod azdır. Yox. İki Niyə dənə burada demədin? nə? İki dənə dondurma alırsan, söhbət olur. Amma çay, bunun nə bilim fındığı, fışdığı yerdə. Yes. Onda çay seçin. Özü orada gedib çay seçin. Belə. Görək nə olacaq. 10 dəqiqə gözləyirik, 10 dəqiqə. Bu da son olsun səncə, yoxsa nəsə eləyərik? Gedən yaxında bir şey eləyərik, oradan çıxandan sonra əgər çay seçilsə, dondurma da olsa, məsəl üçün bir dənə də nə qoya bilərik? Dondurmanı Kiaranın başına vur. Ya da Raminin başına vur. Koydum. Dondurmanı deyirəm, ay Kiara. Aa, Nə gördün? çək, çək. Amma ağlıma gəldi dondurma yeməyə gedək Bu neyini? Bu neyini? A, uşaqdır da bu, uşaq. Biraz böyük Ay, bu. rədd ol bu tərəfə. Salam, salam. Mən Kimdir? Hansına gedək? Sizcə çay yoxsa Müslüm Maqamayev. Rədd ol bu Salam, yana. salam. Bırax şunun əlini. Bax görüm boyunda məndən hündür deyil Ramiz. Nə? Mən İndi nə bilirəm? çırpacam onu sənin başına. Rədd ol bu yana. Tez ol. Düdük. Gedib kişiyə nəyə qucaqlaşırsan? Heykəldir də. Nə? Heykəldir. Heykəl. Nə olsun ki heykəldir? Qudurmusan sən? Çay seçin, nə bilirsən? Nə? Nə? Qudurmusan? Çay. Qudurmusan sən? Niyə? Nədə gedib qucaqlaşırsan? Aynen, sən həmişə gəlib salam verirəm Sən ona. qələt eləyirsən. Bundan sonra axırıncı səfər olsun. Eşitdin? Nə Hə? istər? Nə istər? Axırıncı səfər olacaq. Ağıllı ol. Yes. Ağıllı ol. Başda. Ağıllı olasan. Afərin. Almayacağım. Gedirəm əlini tutma. Bura Kiara. Cəmat bax, keç bir tərəfə. Kolumu bırak. Keç bir tərəfə. Təpik qoyacam, bunu girəsən badımcanlığa. Küçük. Yeri. Nə oldu, niyə mısmırığımı salladın? Dondurma seçtiler. Sağ Dondurma dedilər. Ben biraz Çox dondurma, təşəkkür biraz çay. edirəm. Yox, yox. Yok, dondurma yiyeceğim Biraz sonra dondurma, üstünden biraz çay. çay yoxdur. Yok. Nə, Çay yox, da yox, isterim. yox. Yanında tatlı şeyler olur çayında. Yox, olmaz. Aa, tatlı dondurma. Nə? Dondurma tatlı. Ben de çikolatalı mavi eləyəcəm. Xoşuma gəlir. O, baha olur biraz. Olmur, kimanidir? Nə? Kimanidir? Yox, o görüntü çoxdur. Bu niyə aldatmır bəs? Nə? Bəs niyə aldatmır? Niyə aldatmır? Allatandan deyil də. Nə Aa, oldu? biraz aldatsın denən də. Bu o Maraş dondurmasıdır, bundan deyil. Bəlkə Yes, deyim. çay da alacaq bundan sonra. Yox. Yes, çay alacaq. Yox dedim. Ona görə deyirsən. Yox. Yiyim, Vallahi. yiyim, Hə. yiyim. Hə. Çay almırsan, Yox. yalan deyirsən. Yalan demirəm. Onda mən dondurma istəmirəm. Niyə? Çaya gedək. Yox da. Hələ bir şey danışdıq da, bir şey seçirik. Mən iki şey istəyirəm ağa. Ha, biraz da məni çək də. Mən sənə elə bir kameraman əvəzi gəlmişəm bura. Mən də istəyirəm çayla dondurma. Ayşə, çayla dondurma sənin bağırsaqlarını kör deyər, düşərsən. Bağırsaqların kör Get də o tərəfə ağzıma girmirsən. Bağırsaqların körlənər ki, yara. Hasan. Gəl görək. Mən də Nə? çay. Yaxşı da gəl. Yox, çay. Yes, dedin, dedin. Nə dedim? Salam əleykum qardaş. Hansını istəyirsən? Mavidən çikolatalı. Şokoladla bu nədir? Bubblegumdur nədir? Bir dənə ondan düzəldərsən. İkisi 5 manat. 2 top 5 manat. 2 top 5 manat deyə gələr. Ondan sonra mən nə yeyim? Anlatmır biraz. Nə? Anlatmır Ağa, bu. sən anlatmırsan ha? Hə, mən nə yeyim? Kimdir? Deyir kimdir? Tatlıdır o. Onda mən yeyim, sən kinderlə ye. Hə, yaxşı sən ye onu. Kinderlə nə? Hansı? Mavi, bubblegum yaxşıdır. Pis hansı tatlı olsa özümə götürəcəm. Nə? Hansı tatlı olsa Elə şey özümə var. götürəcəm. Hə. Şey deyildi, bozbaş deyildi. Dondurmadır. Niyə yedin? Niyə yedin nədir? Mənimdir. Götür. Çox sağ ol. Kart alacaq danış. Aha, belə bir şey gör necə tatlıdır, yeyib baxım. Da başa gəldi ki, dənəsi. Tatlı dondurma. Bundan sonra çay içməyə gedirik. Yox, çay içmək yoxdur. Dedin yaxşı. Yox demədim Yaxşı mən. Elə dedin. şey deməmişəm. Mən gedirəm. Hı? Gedirəm. Hara gedirsən? Çay içməyə. Gəl. İndi sən mənim üçün dönünə bax. Nə? Yox. Biraz bax da. Bəs gəl. Necə? Hı? Uşaq necə baxdı? Dondurma istəyir. Nə? Dondurma istəyir. Alın verim ona, görsən dondurma istəyir. Nə bilim. Anası görüm, heç biz nə deyir. Əgər ki uşaqlarınıza yaxşı baxmayacaqsınızsa uşaq dünyaya gətirməyin. Bəli. Məsələn, Bəli. bizim uşağımız olsa məsəl üçün indi nə istəsə eləyərdik onu. Uşaq- Hə? Hə, mənim var da. Deyirsən. Onda mən çay istəyirəm, sən də mənə çay alarsan. Yox, uşaq çay istəməz, uşaq dondurma yeyər. Bax bu yaşıdır. Sən pisi seçmişəm, mən sənə biraz. İkisini də sən seçdin də, hə? Biz bax işte nə olar? Hı. Gəl verim bunu. Yox. Deməli Ramin məni gətirdi dondurmadan sonra çay içməyə. Çay içmişəm. Çox. Üzürlü sayarsınız. Çox mısmırığın salladı. Dedi ki, çay, çay, nə olar çay. Sağ ol. Mən də Günün qıyamıram sonuna, buna. günün sonuna çayla bağladıq. Yəni çox sağ olun izlədiyiniz Sağ olun. üçün. Bizi Vallahi nağd pulum yoxdur. Var nağdım. məndə heç yox. Nağdım yoxdur. Allaha and olsun, yoxsa verərdim. Qoy baxım görüm, amma yoxdur. Biraz yəni. Allah bəxtəvərləri. Çox sağ ol. Çox sağ ol. Vallahi yoxum de. Mən sənə necə verim pul? Canı sağ. Sağ ol. Ay da pis oldum. Nə verək ona? Müs mənə çay aldı, dondurma aldı. Bugün məni çox qəşəng gəzdirdi. Sağ olsun. Əgər videomuzu bəyəndinizsə, bu hələ başlanğıc üçün elədik ki, görək nə göstərir. Bunun daha idealını, daha böyük variantını çəkəcəyik. Səhərdən axşama kimi bir günü siz idarə eləyəcəksiniz. Siz abunə olsanız biz çox həvəslənib daha çox video çəkərik. Ona görə çalışın ki, abunə olun, yorum yazın, aktiv olun. Biz daha çox sizin üçün aktiv olaq. Bəyənməyi də unutmayın. Yaxşı ki varsınız. Sizləri sevirik. Ürək tut, Ramiş gətir. Sağ olun.